Salam əziz dostlar, mən Anar İbrahimov. Bu videomda sizə 6-cı sinif kitabında səhifə 147 olan məsələləri izah edəcəm. Gəlin başlayaq məsələ 7-dən. Düz uzaqlı şəklində olan torpaq sahəsinin uzunluğu 201 cm, eni 10,2 metrdir. Bu sahənin ətrafına çəkilən hasarın uzunluğunu tapın. Deməli, biz bu sahənin perimetrini tapmalıyıq ki, görək sahənin ətrafına neçə metr hasar çəkilməlidir. Deyək ki, düz uzaqlığımız budur. Uzunluğu 10,2 metr, eni isə 201 cm-dir. 201 cm biz çeviririk metrə. Yəni 201-i bölürük 100-ə, bu deyilir 2,1 metr. Düzdür? Bundan sonra biz perimetri tapa bilərik. Deməli, eni 2,1 metr, uzunluğu isə 10,2 metrdir. Yəni bunun uzunluğu metr, eni isə santimetr götürə bilmərik. Ya metri santimetrə çevirməliyik, ya santimetri metrə. Biz belə deyə bilərik. Yəni eni 201 cm, uzunluğu 10,2 metr. 10,2 metr də biz santimetrə çevirib məsələni həll edə bilərdik. Sadəcə rahat olsun deyə mən 201 cm metrə çevirmişəm 2,1 metr. Bundan sonra perimetri tapırıq. Perimetr bilirik ki, P bərabərdir 2 vurulsun eni ilə uzunluğunun cəmi. Yəni 10,2 üstəgəl 2,1. Bu deyilir 12,2, onu da vururuq 2-yə 24,4 metr. Deməli, düz uzaqlığın ətrafına 24,4 metr uzunluğunda hasar lazımdır. Bu bizim məsələ 7. İndi gəlin keçək məsələ 8-ə. Parçanın uzunluğu 8 metr 46 cm-dir. Əvvəlcə parçanın yarısını, sonra isə qalanın 9'da 7'sini kəsdilər. Parça neçə santimetr parça qaldı. Burada biz onun çevrilmə aparmalıyıq. Ya bunu 8 metr 46 cm ya 8,46 metr kimi göstərməliyik, ya da ki 846 cm kimi göstərməliyik. Yəni ya metri santimetrə, ya santimetri metrə çevirmək lazımdır. Biz isə metri santimetrə çevirmişik. Çünki daha rahat olur. 8 metr 46 cm bilirik ki, 846 cm edir. Yəni 8 vur 100 üstəgəl 46. Deyir ki, əvvəlcə parçanın yarısını kəsdilər. 846 cm-in yarısını kəsəndə qalır 846 bölü 2. Bu deyir 423 cm. Sonra isə qalanın, yəni 423 cm-in 9'da 7'sini kəsdilər. 423 vur 9'da 7. Bu deyir 329 cm. Deməli, yerdə 329 cm və yaxud 3,29 metr parça qaldı. Bu da bizim məsələ 8. Məsələ 9. Mehdinin otağının döşəməsinin uzunluğu 5 metr, eni isə 50 desimetrdir. Mehdinin anası uzunluğu 598 cm, eni 4930 mm olan xalça aldı. Sizcə bu xalça otağın döşəməsinə yerləşərmi? Gəlin əvvəlcə mehdinin otağının sahəsini tapaq. Eni 50 desimetrdirsə, bu eləyir 5 metr, düzdür? Deməli, 10 desimetrin 1 metrdirsə, 50 desimetrim isə 50 bölü 10'u bölür 5 metr. Deməli, otağın eni 5 metr, uzunluğu isə verilib də 6 metr. Otağın sahəsi 5 vur 6 verir 30 kvadrat metr. İndi gəlin mehdin anası aldığı xalçanın sahəsini hesablayaq. Xalça 598, xalçanın eni 598, xalçanın uzunluğu daha doğrusu, burada səhv yazmışam. Xalçanın uzunluğu olmalıdır. 598 santimetr isə eni olmalıdır. Dəqiqə. Eni. Xalçanın uzunluğu 598 santimetr. Bu deyilir 5,89 metr. Yəni 598'i böldük 100'ə. Eni isə 4930 mm. Bunu da bölürük 1000'ə, bu eləyir 4,93 metr. Deməli, xalçanın sahəsi 5,89 vur 4,93. Bu deyir 29 kvadrat metr. Deməli, mehdin anasının aldığı xalçanın sahəsi 29 kvadrat metrdir. Otağın sahəsi isə 30 kvadrat metrdir. Bu xalça deməli bu otağa yerləşər. Yəni otaq xalçadan 1 kvadrat metr böyükdür. Bu da bizim məsələ 9. Məsələ 10 və ondan sonraki məsələlər sadə çevirmələrdir. Bundan əvvəlki videomda bütün o çevirmələri izah etmişəm. Ona görə də bu videomda izah etmirəm. Bu videomda bu qədər. Növbəti videoda mən növbəti səhifələri izah edəcəm. Hələlik.